Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2018-ci il 19 aprel tarixli bir nömrəli fərmanının icrası ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində fəaliyyət göstərən komissiyanın növbəti iclası keçirilib. Komissiya daha 161 şəhid hərbi qulluqçu üzrə 240 varisə birdəfəli ödəmənin verilməsinə dair qərar qəbul edib. Bugünədək 608 şəhid hərbi qulluqçu üzrə 825 varisə birdəfəli ödəmənin verilməsi üçün qərarlar qəbul olunub. Eyni zamanda qanuni qüvvəyə minmiş məhkəmə aktları əsasında 473 şəhid hərbi qulluqçu üzrə 474 varis də ödənişlə təmin olunub.